bugün Azərbaycan ordusu Azərbaycan sərhədlərini qoruyur və istənilən ölkənin ordusunun onun sərhədlərinin qorunması bu tamamilə normaldır, tamamilə qəbul olunandır və məntiqlidir. Növbəti məqam ondan ibarətdir ki, mən xatırlatmaq istərdim ki, Azərbaycan ordusu həmin sərhədlərə kiminsə xoş niyyəti və yaxud da ki, dəvəti əsasında gəlməyib. Azərbaycan ordusu 30 illik işğaldan sonra şəhid verərək, qan tökərək ərazi bütövlüyünü bərpa edib və öz sərhədlərinə durub həmin sərhədləri qoruyur. Və nəhayət sonuncu məqam ola bilsin ki, Ermənistan tərəfi üçün bu barədə danışmaq və belə təkliflər vermək daha sadədir. Ancaq Ermənistandan fərqli olaraq Azərbaycanın tarixində prinsipial yanaşması hər zaman ondan ibarət olub ki, Azərbaycan sərhədləri yalnız Azərbaycan əskəri tərəfindən qoruna bilər. Burada hər hansı bir üçüncü ölkələrə bu iş həvalə oluna bilməz. Bu, ölkənin suveren hüququdur və suveren öhdəliyidir.